Səhhətində problemlər yaranan Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov hazırda ABŞ xəstəxanalarının birində müalicə olunur. Ölkə TV Reportun ABŞ bürosuna istinadən xəbər verir ki, nazir əvvəlcə New Yorkun Presbyterian Weill Cornell Hospitalına yerləşdirilib. Ancaq həmin xəstəxanada aparılan müalicə nəticə verməyib və Azad Rəhimovun durumu daha da ağırlaşıb. Bu səbəbdən nazir bir müddət əvvəl onkoloji xəstələrin müalicə olunduğu başqa bir hospitala köçürülüb. Presbyterian Weill Cornell Hospitalın nümayəndəsi açıqlamasında Azad Rəhimovun bu hospitalda müalicə olunduğunu və başqa xəstəxanaya köçürüldüyünü təsdiqləyib. Qeyd edək ki, Azad Rəhimov 1964-cü ildə Bakıda doğulub. O, 2006-cı ildə Gənclər və İdman Naziri təyin edilib.